Namik, sen 3 il o Qarabağda keçdiyi döyüş yolları bir tarix idi. Sen ben onunla Qazaxda gedən döyüşlərdə, məsələn, Xocalı döyüş, Xocalıda da bir yerdə olduğundan, Kəlbəcərdə bir yerdə olmuşuq. Qazaxda alınan həmin o iki kəndi biz aldıq. Hücum Sərəyxun başladı. Biz ümumiyyətlə Atriyatdan, Bakıdan Sərəyxun çıxardıq hücuma. Biz Qazaxa çatdıq, Qazaxda məsələn bir gün qaldı, səhərçi gün bizim hücum şeyimiz başladı da, bizə hücum əmri gəldi. Orada biz məsələn hücuma keçəndə orada əski pareydi, hansı kənd idi, oradan başladıq hücuma. Hücuma keçəndə bir qəbilsan bərabər iştirak elədi. Namik evin son beşiği olur. Ən istəyisi olur. Uşaqlığı bir yerdə keçmişik. Əlbəxa döyüş növünə məşğul olur. Uşaq vaxtında. Döyüşə də Beyləqandan 29 nəfər gedib döyüşə. Könüllü gedən. Onlardan ən gənci 21 yaşında. Qardaşım Namik olur. Birinci döyüş onun Qubadlının yaz üzündən başlayıcı. Sonradan xüsusi təyinatlar yazıldı. Deməli, tam döyüşə qatıldı. Drımbonun bir yüksəkliyi var idi. Drımbon balaca bir dənə dağ, o dağın arxasında da bir dənə hündür bir dağ var idi. Bizi göndərdilər ora əməliyyətə. Bizə demişdilər ki, bizdən qabaqda gediblər, bizim qardaşlardan gediblər. Amma elə oldu ki, biz getdik orada erməni ilə üzbəyüz çıxdıq. Üzbəyüz çıxdı, atışma başladı. Orada rəhmətli Müşfiq şəhid oldu həmin atışmada. Amma o yüksəkliyi biz götürdük. Həmin vaxtı o yüksəkliyi götürdük. Həmin döyüşdə Namik yenə də elə bil ki, həmişə olduğu kimi bu döyüşdə də öz şücayətini göstərdi, öndə getdi. Qardaşlara da elə bil ki, öz tövbəsini bildirdi ki, heç kim qorxmasın, heç kim geriyə çəkilməsin. Bu yüksəklik götürülməlidir. Çox çılğın idi. Sanki elə bir, nə bilim, bu döyüşə gedəndə də fərqlənirdi. Namik düşmənin təcavüzün, düşmənin o bizə qarşı o aqressiyasını qəbul edə bilmirdi. Bu, onların bizə qarşı olan haqsızlıqların heç vaxt qəbul edə bilmirdi. Namiqin ümumiyyətlə döyüşün bütün texnikalarına böyük bir həvəsi var idi. Deyirdi, istəyirəm bir dəfə döyüşə girəndə tankla girəm, bir dəfə topla girəm, bir dəfə başqa bir silah götürəm. Bütün növlə dedi, döyüşmək istəyirəm. İstəyirəm ki, düşməni hansı atıcı qüvvə tez öldürürsə, ondan istifadə edəyim. Avtomatla, pilomyotla, məsəl üçün, qabağa gedən vaxtlarda Namik dedi ki, mən istəyirəm ki, bir balaca, elə bil ki, biraz da dəyişmək istəyirəm. Biraz da getdi bir ara AGS-in raşotuna. AGS-dən çıxdı, sonra getdi, işitdim ki, bu gedib artilleriyə, minamyotnuyə. Şuşa əməliyyatında olmuşum. Tuşsuda ferma deyilən bir yer var idi. Oranı elə bil ki, elə ermənilər hücum eləyəndə onun qarşısını o vaxtda biz almışdıq. Namiklə bir yerdə mən 91-ci ildən döyüş yolumuz başlayıb. Qazaxda, Şuşada, Laçında, Qubadlıda bir yerdə döyüş yolları keçmişik. Namik çox mərd oğlan idi. Arzusu idi şəhidlik zirvəsinə yüksəlmək. Namiklə biz çox yaxın bir dost, qardaş olmuşuq. Namik əsl döyüşçü idi. Azərbaycanın ilk xüsusi təyinatlılarından idi. Yaxşı döyüş yollarımız keçdi. Mən çox şey öyrəndim ondan.
3-4 illik döyüş vaxtında demir ki, mənim qardaşım evdə gecələmədi. 3 günmü ya 4 günmü. O il ərzində mənim qardaşım evdə olurdu. Yani döyüşdən qayıtmır. Axırıncı döyüş yerdə onun tərtərdə olub. 92-ci ildə özü bilir ki, çox qırğınlar oldu. Ən güc döyüş tərtərdə gedirdi. Tərtərdə şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı. Düşmənin canlı qüvvəsini də vurmuşuq, texnikasını da vurmuşuq. Texnikanın Ağdərə istiqamətində vurmuşuq canlı qüvvəsindən. Elə Şuşa istiqamətində, elə bu Ağdərə istiqamətində, bu tər-tər tərəfdən Ağdərə istiqamətində döyüşlərdə də Namiq şəhid oldu. Müharibənin o qızğın gedən zaman ən çox Namiq miləmiyyotdan istifadə edirdi. Hətta kəndə girəndə ermənilər biraz üstün gəldi, biraz kənddən çıxmalı olduq. 5 nəfər, 6 nəfər qalmış kətdə. Olanla biri həmin Namiq idi. Sonradan biz hücum edib, gördük ki, bunların patronları küşənib yox dedilmək olar. Axıra qədər döyüşən oğlan idi. Ağdərə zonasında bu Manikli deyən bir yüksəklik var idi. Orada bir əməliyyat var idi, orada olduq. Deməli, orada o yüksəklikdə haradasa ermənilərlə məsafəmiz bir 300 metr olardı da beləncənə. Orada başqa milli ordumuzun uşaqları da var idi bizlə bərabər. 18-19 yaşında uşaqlardan söhbət gedir. Vaxt orada əməliyyatda səhər-səhər tezdən əməliyyata getdik. Namiq də bizlə idi orada. Atışma vaxtı orada da bütün hər yan dağlıq ərazi idi, qar idi. Onun o fədakarlığı, onun o cəsurluğu, onun həmişə özünü qabağa atmağı, can atmağı ki, istəyirdi həmişə birinci olsun bu döyüş bölgəsində. Yaralılarımız da oldu. Mən orada gördüm Namiq necə özünü irəli qabağa ataraq o yaralını orada necə çıxartdı. Ağ maskalatda, branjilet də geyinirdi. Onun branjiletini güllə də yandan da, yandan o parça hissəsini deşib keçmişdi belə. Yəni Namiqin elə cəsur, elə qabaqçıl döyüşçü olduğunu mən orada öz gözümün şahidi oldum. Xocalı tərəfdən Naxçıvan, iki dənə dağ var, onun Naxçıvan etdirdilər. Oranın alınmasında iştirak edib bizimlə bir yerdə. Azərbaycanın ilk xüsusi təyinatlı dəstəsidir. Bizi bir yerdə saxlamırdılar. Hətta 90 Şuşada... Laçının 92-nin yanvar ayıdır. Laçının bir kəndini ermənilər almışdı. Bana Namiq orada, məsələn orada biz girdik, o kəndi geri alanda. Orada rəhbərliyi bizim batalyonda Cəfər idi, mən səhv eləmirəmsən. Bax, orada məsələn bizim rəhmətlik bayram var idi, Allah rəhmət eləsin, Laçınlı bayram var idi. Bax, orada biz girdik orada, orada harca bir 20-30 dənə erməni miydi qalmışdı. Biz məsələn Namiqdə, mən onda gənc idim, Namiq məndən yaşda da bir 4-5 yaş böyük idi. Məsələn, mən örnək idi, bizim üçün örnək döyüşçü idi. Axırıncı döyüşlərdə ikinci rotanın tərəkimindən çıxıb bizdə
tankistlerin rotası vardı. Orada daxil oldu ki, mən qabağda vuruşmalıyam. Həmin o zaman demək olar ki, yoldaşlar dedi, getməkinə, biziyle həmişə bir sən qədər olmuşsan. Amma bu baxmayaraq, dedi, mən qabağa getməliyəm, qabağda ağır döyüşdə gedir. O zamanda elə birinci dəfə həmin rotaya daxil oldu, tankistlerle bir yerdə vuruşan zaman, milimot mərməsi zamanı, patlama zamanı şəhid oldu. Ceranboy'da, Ağdere'de, Füzulu'da, Ağdam'da, Cebrail'de. Demek olar ki, 90-cı ildən axıra kadar her yerde olmuşuz biz. Bir gün Namik'in 30 illiydi. 92-ci ildə o şehit oldu. Bu adam, demek fanat idi. Her zaman bu ezamiyyete gönderdiler bizi. Heç vaxt geri kalmak istemirdi, hem can atırdı. O Beyləqan rayonundan cəmi 2 nəfər, 3 nəfər bizdə döyüşçü var idi. Eyni rayondan. Amma nədənsə hansı ki uzun müddət vuruşduğu, döyüşdüyü yoldaşlarından ayrılıb qabağa tankistlərin rotasına getməsi bir məmala oldu. Bunun demək olar ki səngərdə olanda uzun müddət gözləmə, günlərlə səngərdə olsan, gözləyirsən. Amma bu ona səbir çatmırdı. Buzluqdu, todandı, irkeçdi, mənəşdi. Həmin əməliyyatlarda, məsələn, Namikin göstərdiyi qəhrəmanlar, xüsusi təyinatlı onun göstərdiyi qəhrəmanlar, yəni bir tarix idi. Onlar gəldi və yeni yaranmış xüsusi təyinatlılar, bizim öz övladlarımız, onlar da Qarabağı bizə qaytardılar. Bizə o qələbəni bir daha yaşatdılar. Füzuli istiqamətində gedən döyüşlərdə olmuşuq. Orada səngərdə olmuşuq, elə bil ki, şeylə, rəhmətliklə. Komandirimiz vardı, şəhidimiz, milli qəhrəmanımız, Mehdi müəllim. Onlarla bir yerdə idik. Füzulinin Hova kəndi idi orada. Orada getmək üçün erməni kəndinin içindən keçib gedirdim. Yəni, qorxmaz insanı idi. Həmişə özünü qabağa atan insan idi. Gedirdim Amana, gördüm ki onun döyüş yoldaşları tanıdığım.
qayıdıblar buradadır. Soruşdum Namiq, deyir də Namiq qayıtmırdı. Bir dəfə Namiqdan soruşdum ki, qardaş, bəs sən qayıtmırsan, deyir, olmasa bir həftə, bir 10 günü şeylə, bir istirahat eləkinə. Dedi, qardaş, mən oradan nəsər qayıdım, buradan bana belə qandım. Yəni Cəbrar, Füzuli, Tərtər, Görənboy, Şuşa, Laçın, Ağdam, bütün döyüş yerlərində olubdur. Onun əsgər yoldaşı Vaqif Qurbanov. Bir yerdə hərbi xidmətdə olublar. Ayın 9-cu günü Namiq şəhid olub, 11 gün torpağa tapşırmışıq. İyun ayının 11-ci gün. Onun gör, Allah Taalanın qismətinə bax. Vaqif Qurbanovunda ayın 13-cü günü təyyarəsi vurdular. 3 gün ondan sonra. Bir yerdə həm hərbi xidmətdə olublar, şəkilləri də var onların bir yerdə. Qismət imiş də, şəhid istirqəsi ona qismət imiş. Namiqin ürəyində planları çox idi. Arzuların hamısını özü ilə apardı. Müharibəni qutarmağını gözləyirdi. Böyük bir arzularım var deyir, böyük bir deyir, ideyalarım var, müharibə qutarsın dedi, hamısını həll edəcəm, hamısını özü ilə apardı. İstədiyinə çata bilmədi. Namiq vətənpərvər ki, getdi döyüşdü. Namiq vətənpərvər ki, getdi şəhid oldu. Biz o vaxtda hamımız arzulayırdıq ki, şəhid olacaq, şəhid olacaq. Şəhid olan adam görəndə deyirdi ki, dünyanın ən xoşbaxt adamı ki, şəhid oldu. Namiq xoşbəxt adamdır ki, o şəhid oldu. Yəni, biz ola bilmədik. Bəlkə Allah ona görə bizim də günahlarımızı bağışlayar. Namiq kimi qeyrətli oğlanlar var, Allah daha da çox eləsin. Tək elə bizim bu cavanlar o qeyrətdə, o şərəfdə, o vətənpərvərlikdə, o ruhda böyüksün. Nə bilim, vətənsevər olsun. Bu gün də olsa Namiq yanında, bu gün də onunla döyüşə gedərdim. Və fəxr edirəm ki, mənim belə bir qardaşım olub, mənim belə doğmam olub, döyüş yoldaşım olub. Namiqin qisası alındı, bizim bu zəfər yürüşümüz oldu. Şəhidlərimiz arxayın